Banal infeksiyadan belə insanlar vəfat edir və yəni bu müalicəsi yoxdur. Antibiotiklər işə yaramır belə deyək. Ona görə bu çox aktual bir problemdir. Mənim üçün çox vacibdir ki, mənim kəşf etdiyim ya da mənim kəşfdə iştirak etdiyim bir dərman və ya dərman forması insanlara kömək edib onları ölümdən xilas eləsin. Adım Sərvinaz Hacıyevadır. Mən 1994-cü ildə Bakı şəhərində anadan olmuşam. Anam musiqi məktəbində fortepiano üzrə müəllimdir, atam isə mühəndisdir, bir dənə bacım var. Tibbə olan marağım mənim bəlkə də qarşımda çox yaxşı, bacarıqlı həkim nümunələrin olması, babam və nənələrim və bizim evdə böyük bir tibbi kitabxananın olmasıdır. Yəni, uşaqlıqdan beri maraqlanırdım, kitablara açırdım, heç bir şey bəlkə başa düşmürdüm, amma şəkillərə belə baxıb maraqlanırdım ki, bəs bu nə xəstəlikdir, niyə olur, niyə baş verir, dərinliklərini bilmək istəyirdim və normal olaraq Azərbaycan Tibb Universitetinə qəbul olundum, yüksək balından əczaçılıq fakültəsinə. Çox gözəl müəllimlər qarşıma çıxdı, onlardan biri də Ülviyyə xanım idi. Kimya üzrə professorumuz idi, bizə mühazirələr deyirdi və həmişə bizi həvəsləndirirdi, deyirdi ki, siz öyrənməlisiniz, oxumalısınız, bəli, bəzi şeyləri görmürsünüz, bəzi şeyləri təcrübə edə bilmirsiniz. Heç vaxt bu sizi dayandırmasın, yəni dünya ədəbiyyatı var, dil bilikləriniz var, yəni onlardan istifadə edin, o qədər imkanlar var. Tələbə ilmi cəmiyyətində iştirak edirdim, sədr oldum orada, yəni kongresin təşkilində fəal iştirak edirdim, birinci beynəlxalq kongresində. Çox vaxt keçirdim laboratoriyada, yəni evə gec gəlmələr, təcrübə qoymaq, sonra gəlmək, nümunələri gətirmək, saxlamaq və s. Ailəm bunu həqiqət anlayışından qarşılamışdı və dəstəkləyirdi. Artıq işə başladım Nan Araşdırmalar Mərkəzində, Bakı Dövlət Universitetində. Bir il orada çalışdım. Bir yerdə məqalələrimiz çıxdı, yəni həm müəllif oldum. Çoxusu da Web of Science bazasına daxildir. Magistratura biləsində Bakı Dövlət Universitetində təhsilimi davam etdirdim üzvi kimya ixtisası üzrə. Erasmus layihəsi çərçivəsində Türkiyəyə getmişdim bir semestrlik Yıldız Texnik Universitetində biomühəndislik bölümündə. Orada artıq biomühəndisliyə aid bilikləri aldım, müasir cihazları öyrəndim, onlara aid sertifikatlar aldım, beynəlxalq sertifikatlar aldım və həmçinin heyvanların tədqiqatlarda istifadəsi haqqında sertifikat aldım. Artıq doktorantura səviyyəsində birgə layihə üzrə də çalışdıq, onların tədqiqat qrupu ilə. Bunlar hamısı olmasaydı, bu il mən Cənab Prezident İlham Əliyev tərəfindən Prezident mükafatına layiq görülməzdim. 7 məqaləm Web of Science jurnalında çap olundu, yəni müxtəlif layihələr qazandım və yəni bunlar hamısı bir tövhəsini verdi. Mənim bugünə qədər olan işlərim, yəni çap olunmuş işlərim antimikrobial vasitələrə həsr olunmuşdu. Rezistent ştamlara qarşı effektiv olan antimikrobial sistemlərin yaradılması, nanohisəciklərin və supramolekulyar birləşmələrin əsasında bir qlobal bir problemdir. Çünki dünyada hal-hazırda rezistent ştamların sayı artır və banal infeksiyadan belə insanlar vəfat edir və yəni bu müalicəsi yoxdur, antibiotiklər işə yaramır belə deyək. Ona görə bu çox aktual bir problemdir və biz onun üzərində çalışmışdıq. Çox güzəl nəticələr almışdıq, çap eləmişdik. Əslində bunu istəyərdim. Belə bir dərman yaradım ki, onun istehsalı mümkün olsun, yəni onun tətbiqi mümkün olsun. Mənim üçün çox vacibdir ki, mənim kəşf etdiyim ya da mənim kəşfdə iştirak etdiyim bir
bir derman veya derman forması insanlara kömək eləyib, onları ölümdən xilas eləsin. İndi hal-hazırda işlədiyim isə mövzu onkologiya, hərçəngə qarşı olan dərmanların sintezinə bağlıdır, sistemlərin sintezinə bağlıdır. O da yenə nano hissəciklər və supramoleküllər birləşmələr əsasında. Çünki hal-hazırda dünyada elmdə ən aktual, ən belə deyək, gözəl göstəricilər göstərən istiqamətlərdən biridir. Müsahibələrdə iştirak etməliyik, məsələn, startup müsahibələri keçirilir, onlarda iştirak eləməliyik, layihələrdə, laboratoriyalardan qorxmayıb, onlara gedib işləməliyik, əgər elmə həvəsimiz var. Çünki o həqiqətən çox çətin bir əməkdir, həqiqətən çox çətin bir işdir. Çünki reaksiya 8 saat da ola bilər, 9 saat da ola bilər və sən onun başında durmalısan və müşahidə etməlisən. Həmişə insan həyatında belə bir momentlər olur, məqamlar olur ki, insan düşünür ki, tamam, yəni artıq olmur, artıq bacarmıram, olmayacaq, alınmır, istədiyimə nail olmuram və ya da mənim işlədiyimi heç kim görmür, etdiyimi heç kim görmür, dəyər vermir. O olur, amma hər şey keçər. Təki öz məqsədinizə gedin və düşünün ki, olsun, bugün alınmır, sabahı var, sabah alınacaq. Çünki məndə də belə olur və həmişə özümə hatırladıram ki, durma, tək ki durma, durmasan mütləq alınacaq bir gün və məncə belə-belə işlər.